Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Mərhum xalq artisti Xuraman Hacıyevanın bacısı Rusiyanın Moskva şəhərində vəfat edib. Lent Azın məlumatına görə xalq artistinin bacısı Brilliant Hacıyeva koronavirus səbəbindən dünyasını dəyişib. Onun meyiti sabah Bakıya gətiriləcək və burada dəfn ediləcək. Qeyd edək ki, Xuraman Hacıyeva 1945-ci ildə Ucar rayonunun Müsüslü kəndində anadan olub. O 2005-ci ildə Bakıda vəfat edib.